2012. ilde iş başlanmıştı. Sonra bir müddet iş dayandı. Bunda sebebi oldu ki bizim balansımızda değildi. 2016. ilde Azer Avtoyol'a verildi. Azer Avtoyol tarafından iş devam etmeye başladı. Xızı-Altı Ağacıoğlunun əsas magistral hissəsində işlər yekunlaşmaq üzrədir. Qəsəbə daxili 3 kilometrlik məsafədə işlər davam etdirilir. Yolumuzun eni 8 metrdən ibarətdir. Asfalt qalınlığı, örtüyünün qalınlığı 3 sloydan ibarət olacaq. Bunun 16 kilometr məsafəsi artıq hazır vəziyyətdədir. Kilometr yarım məsafə sürüşmə zonasıdır. Xızı-Altı Ağacıoğlunda təxminən 1,5 kilometrli ərazi gördüyümüz bu formada 3 metrə qədər asfalt qatı çökmüş vəziyyətdədir. Bu əraziyə də torpaq qatı çəkilərək üzərinə asfalt vurulacaq. Xızı-Altı Ağac avtomobil yolu 4000 nəfər əhalinin yaşadığı 11 yaşayış məntəqəsini birləşdirir. Yol kənarında yağış sularının axınını təmin etmək üçün drenaj sistemləri də quraşdırılır. Paralel olaraq da su ötürücü qurğular da tikilib. Həmin drenajlar vasitəsilə, su ötürücülər vasitəsilə artıq sular kənara axıdılacaqdır. Ümumilikdə işlərin oktyabr ayında yekunlaşdırılması planlaşdırılır. Tehran Orucoğlu, Məhərrəm Feyzullayev, Xızı.